Salam dəyərli izləyicilərim, kanalımıza xoş gəlmisiniz. Necəsiniz? Ümid edirəm ki, hər biriniz yaxşısınız. Məni soruşacaq olsanız, artıq qrip sezonunun ilkinini başlatmışam və soyuqlamışdım. İndi daha yaxşıyam. İlk videomu çəkəndə o vaxt sizə demişdim ki, həftəlik və aylıq təmizləmə videoları paylaşacağam. Həftəlik təmizləmə vloglarını artıq bitirmişik, bildiyiniz kimi, indi isə istəyirəm ki, aylıq təmizləmə videolarına start verim. Bunun üçün 6 aydan bir, hansısa bir ayı seçirik və mən bunun üçün indi noyabr ayını seçirəm. Necə edirəm? Məsələn, indi noyabr ayıdır. Noyabr ayında hər altı bazarı çıxıram, çünki altı bazar ailəmizlə vaxt keçirərik. Təbii ki, sizin vaxtınız varsa, altı bazarı da bu işin içərisinə qata bilərsiniz. Qalan digər günlərdə isə günlük təmizləmə rutinimizdən əlavə qruplara ayırırıq və hər gün hansısa bir işi dərindən görürük. Fikir vermişəm, dərin təmizlik etdiyimiz günü artıq 1-2 işi gördükdən sonra insan yorulur və digər işləri elə bil ki, biraz yola verdi görürük. Amma bu üsulla insan yorulmur və hər bir işi dərindən görə bilir. Hər bir işi bir gündə etdikdə həm dərindən təmizlik olmur, yəni o qədər də ürəyimizi istəyən təmizlik əldə edə bilmirik. Həm də bilirik ki, o işi başlatsaq bütün günümüz gedəcək, çox yorulacağıq. Ona görə də həmen işi biz tərtəliyirik. Amma bu üsulla adamın gözündə də çox böyü Görsənmi? Heç də ərtələməyə gərək yəlmur. Elə gündə digər işlərin üstündə bir işini gördükdə axırda görürsən ki, ev gül kimi olur. Mən bu gün oyanmışam, gündəlik, evin gündəlik təmizləmə rutinini yerinə yetirmişəm. Məni 2 dəfə bu videodan izləyə lar ola bilər. Buna görə də bizim təmizlik, gündəlik təmizləmə rutinimiz nədir deyə soruşanlar onur, onlar ona görə də məlumat verirəm. Gündəlik təmizləmə rutinini səhər pəncərləri açmaq, evi havalandırmaq, yataqların üzərini toplamaq, evdə əgər tozsoran lazımsa, gündəlik ortalığı elə-belə tozsoranma, ortalıqdakı əşyaları toplamaq, qabları yumaq, əgər qab yuğan maşın doludsa, onu boşaltmaq, dəzgahın üzərini təmiz saxlamaq, yemək bişirmək və qazı təmizləmək bizim gündəlik təmizləmə rutinimizdir. Həftəlik təmizləmə rutini isə nədir deyə soruşanlar mütləq əvvəlki videoları izləsinlər. Həftə-həftə, hər həftənin gününün öz təmizliyinin videosunu çəkmişəm. Aylıq dərin təmizlik rutininə mən adətən mətbəxdən başlayıram. Ona görə də bu gün ilk təmizlik günü kimi soyuducunu seçmişəm. Soyuducunun dərin təmizliyini. Onsuz da bütün qadınlar bilir ki, əlimizdə olur dəsmal ilə hər gün demək olar ki, soyuducunda nəsə tökülübsə onları təmizləyirik. Amma bu təmizlik tamamilə başqadır. Burada əməlli başdı dərinlən təmizlənir. Yəni bir işi elə-belə yox, dərindən, hər bir nöqtəsinə kimi gül kimi etməkdən söhbət gedir. Əvvəl düşündüm ki, sizə belə videonun siyahısını verim və bir siyahıda nə işlər varsa hamısını qeyd edim, siz də edəsiniz. Sonra düşündüm ki, göstərərək çəkmək, hər gün məsələn birini göstərərək çəkmək sizə daha yaxşı örnəy olacaq və motivasiya olacaq. Ona görə də bu cür etməyi qərarı aldım. Ona görə də bilmirəm ki, siz bunu bəyənəcəksiniz ya yox. Bu barədə rəylərdə mütləq mənimlə fikirlərinizi bölüşün. Rəylər demişkən hələ də mənə abunə İsəniz bu mənim üçün çox vacibdir. Videonu bəyənib, kanala abunə olub, gözəl rəylərinizi mənimlə bölüşməyi unutmayın. Təmizlik köçün isə yarım stəkan sirkiyə 1 stəkan su əlavə edə bilərsiniz və bezlə hər bir yeri dezinfeksiya edə bilərsiniz. Mən əvvəlcə bütün rəfləri çıxarıram, daha sonra isə sirkəli su ilə hər yeri təmizləyirəm soyuducunun hər yerini və belə rezinlərin arasında təmizləyirəm çünki orada çoxlu çəkiklər olur, qalır, yəni bilmirik, gündəlik təmizlikdə buna etmirik. Çalışıram ki soyuducunu təmizləyərkən kimyəvi maddələrdən istifadə etməyin. Əgər qalmış dərin çirklər varsa, həmin çirklərin üzərinə soda qarışımı əlavə edib 10-15 dəqiqə saxlayıb daha sonra təmizləmək olar. Əgər soyuducunuzdan pis qoxu gəlirsə, bu zamanda sirke ilə qida üçün olan sodanı qarışdırıb açıq şəkildə soyuducunuzda saxlaya bilərsiniz. Soyuducunun rəflərini isitli su ilə və qab şampunu ilə dərindən təmizləyib daha sonra isə yaxşıca qurulayıb və bildiyiniz kimi bu kənarlar var. Mən bunu neçə illər sonra görmüşəm ki, çıxar olur, hər tərəfi çıxır bunların və bunların arasında da çirk olur. Bunlar da mütləq çıxardı. Dərindən təmizləyirəm. Heç bir yerində, yəni zərrə də olsa çirk qalmaz. Bu zaman həqiqətən də insan ilə rahatlaşır ki, çünki bilmirəm sizdə də yəqin ki, belədir. Elə olur ki, adam deyir ki, evdə çox işlərim var, onları həll etməliyəm. Evdəkilər də deyir ki, ev hər şey gül kimidir. Sən niyə bu qədər narahatsan? Ancaq bunu biz qadınlar bilərik ki, yəni ev üzdən hər şey gül kimi olsa da, dərindən o biz bilirik ki, məsələn, soyuducunun qıraqları çirklidir, soyuducunun arxa səbəblə məsələn çirklidir və ya qut biz nəyinsə dərindən təmizləməmişik. Elə gündəlik işi görmüşük. Qırağdan baxılır ki, hər şey səliqəlidir, hər şey gözəldir. Biz yenə də onda rahatlıq tapa bilmirik. Amma hər bir şey dərindən təmizləyəndə adamı elə bir rahatlıq gəlir ki, adam çox özünü yaxşı hiss edir. Onda deyirsən ki, hə, hər yer təmizdir, hər şey gülçümdür. Bizdə mətbəx balaca olduğu üçün soyuducu elə bir yerdə ki, qapağı açılmır. Ona görə ən alt polkanda gördüyünüz kimi çıxartmamışam. Buna görə də video çəkərkən hələ hə, tam hər bir şeyi çəkməmişəm. Yəni bir şey göstərməmişəm, amma soyuducunu təmizlədiyim günü, demək olar ki, soyuducunun altını, soyuducunun üstünü, qapaqlarını, yan tərəflərini hər bir yeri dərinlən təmizləyirəm. Soyuducunun həmin o rezinlərdə dediyim kimi həm çirk çox olur orada, həm də kiflənməyə meylli olduqları üçün onun üçün də yenə sirke dolu bir spreylə və diş fırçası, əlavə bir diş fırçası ilə o rezinlərin arasını rahatlıqla təmizləyə bilərsiniz. Və mən indi burada göstərməmişəm, soyuducunun yaxşı işlənməsi üçün hava axınının gəlib-getməsi üçün soyuducunun altında və yaqud arxasında dəliklər olur. Həmin dəliklər zamanla çir tutur və soyuducu zamanla e, yaxşı işləməməyə başlayır və xarab olmasına qədər gətirib çıxarır. Buna görə də təmizlik edərkən mütləq onları tozsoranla, ki, həmin o tozlar, çirrlər oradan çıxsın, bu soyuducunuzun ömrünü uzadacaq. Və mütləq məndə indi video çəkəndə işıqlar olsun deyə mən söndürməmişəm soyuducunu təmizləməmişdən 2-3 saat əvvəl. Söndürün, həm buzluqları ərinsin, həm də ki, başqa bir yəni, elektrik ola lar. Nəsa dərin təmizləmə etdikdə mütləq birinci cərayana ayırım. Soyuducudan gələn pis qoxuları aradan qaldırmaq üçün belə bir şey də var idi. Kofe dənələrini qoyursunuz və ya qüt kömür. Bu zaman da soyuducudan qoxu gəlmir. Bir də əgər kiməsə maraqlı olar, mən belə bir şey eşitmişdim. Soyuducu bölməsi 3-5 dərəcə, dondurucu bölməsi isə 18 dərəcə olduqda, yəni soyuducu daha yaxşı işləyir. Mən adətən dərin təmizlikdən əlavə 1-15 gündə bir marketə gedərkən nəsa almağa birinci, yəni ondan bir Əvvəz soyuducunu təmizləyirəm, həm artıq şeyləri atıram, həm də yeni gələn şeylərə yer açıram. Bunu isə mən bu soyuducu təmizliyini isə mən çatdıra bilməmişdim. Ona görə də dünən biz marketa getmişdik. Yəni marketdən 1 gün sonra etmişəm. Dünən marketa gedəndə marketdən bir neçə belə balaca da olsa videolar çəkmişəm. İndi bu təmizlik videosu bitdikdən sonra arxa səhifəyində onu yerləşdirəcəm. Ona baxacaqsınız. Əslində alış-verişdən gəldikdən sonra sizə elə gözəl video çəkmişdim ki, hər bir şeyi qəşə yerləşdirmişdim. Həqiqətən Çox qəşəng video idi və qəşəng də montaj etmişdim. Amma bu videonu düzəldəndə gördüm ki, nədənsə onu silmişəm və çox pis oldum. Bu gülüm nə təzə açır. Çox qəşəng. Bu gün səhifə yazmamışam, amma görüm ki, nə olacaq. Sence mi? Başka Bakalım. Nasıl yazacaksın meyve? Ha. Sabiye akşam da yoksa. Güzel Bu saatte ses lazım olur. Yok hayır. Niye yok? Pendir niye öyle? Çok fazla işte kalır. Çünkü biz pindir yiyeceğim ben. De. Ki biz istiyoruz bir isteyen de geldi alıp Tamat Tamat Bizim tarla Sonra <laughs> sen Hüseyin yani, istemişti onu Geçen defa götürdüğün tatlıydı neydi O'ydu <laughs> dəna bunlardan hansınısa istəyirəm konserva. Bilirəm onca adam, adamın həm osuz zərərlidir, amma ara bir adamın ürəyi istədi ki, bundan bir dənə alsın, yesin. Alsınlarsa, tuna balıqları da yaxşı olan. Və bu ton balıqları dadlı olur. Bunun qiyməti 5 manat 89 qəpik. Bunun da qiyməti 3 manat 24 qəpik. Duzu qərar qalmaz ana. Elə bir ki nə qədər duz atırsan, amma duz görürsən ki, olmadı. Duz olmadı. Sən götürməsən, götürəndə qaralır getirirsən. <laughs> Arıqlı <Aradır> gətir. Kassız <laughs> 0.89 qəpiyə düşüb, yeri ucuzdur. Ona görə də bundan 2 dənə götürüm. Firət ürəyim isə nə istəyirsə dünən olsun deyə vurmuşdum. Dədim sənə qaraxlı, köklü aş. Bir dəfə bişir də. Rəngli-rəyini aş olur. Qırmızı, 99 qəhvəyə. Hmm, Yaxşı endirim. Filmə özüdəm biraz iyi gəlir elə bir yanındakından axı. Buzavataya. Hə, onatay sonluq. Keçəndə və aldım qəşəng elə. Hüseyin ile Hüseyin Mektedir. Snickers. Sonra... Bir bu farklı renklerin gösterdi. İki. Üç. Hoşu gelir. Ondan da bundan da ötür. Siz de. bir nə. Salaməsiz. Hə, şəklin, hə. Boydu desən, şəkil mətlubumuz. Gəldim ən sevdiyim okoya. Burda mənim kofem düşüb 20 manatdan 9.99-a. Çox qəşəng. Bunun fərqi nədir? 40 düşdüm. Vay. Gəl yağmur. Bu dəhşət soyuqdur. Buzdur. Mən qütbə geyimişəm. Balonka geyimişəm. Bismillah. Yey. Nəsə xeyr, xanımlar. Xanım, Axşamınız xeyir olsun. Allah gülüm nə gözəl görsən. Sağ olsun, inşallah. Amin. Talanıram. Bu gün indi mən pəhrəzdə olmağıma baxmayaraq evdə hamı yemək yeyir. Yenə də hə, buğlama. Şorba uzalmışdı deyə ona görə inşallah ki göz haqqı uzadalaverim. Yüngül varı buğlama edəcəm ə belə deyək də. Yəni bəlkə çox şey vurulur indi amma qovlamaq çox xoş deyəmirəm. Soğan səvrəm. Birinci qatıram. Ondan sonra belə köpək kartofuqalar ki, yerə bölüb atıram. Belə. Ki yerə böldüm. Qeşə bütöv-bütöv ata bilərsən. Ki yerə. Bir də bibər acı və şirin bibər qoydum. Qeşə. Hazırdır. Belə olsun danəsi 2026. Daxır-daxır deyə daxır bilərməm. Bu onda asan demək olacaq, hə. Onda hə, hə, belə. Hə. Çünki bu yeməyi bitirəndən sonra indi mən getməliyəm. Bu yemək bişəndə mən getməliyəm Süyünün dərslərini oxutdurmalıyam. Ondan sonra isə gəlməliyəm piti qoyacaq bişirməyə. Hə. Bir də səhər götürəcəy inşallah. İnşallah. Просто ariya salıb Süyünün dərslərini bitirib ki bu da o vaxta bişə varsa onu tök tökürəm lan. Qız saxlayaram. Sonra bayatı qəşə belə sərəm. Buğurlanam da tempovı boynundan. Te e, e, boyun hissəsindən olsa daha yaxşı olur. Demə boyun hissəsindən doğradım yaşə. Kiçilərə duzlu qara şüşəsinə yoturmuşam. Nə şeycəyə qəşə atırsam bura. <laughs> əyməkdə belə baxanda asan yeməkdir bu. O yeməkdir. Deməli sən də gəl indi indi deyirəm unu vurmaq lazımdır. Birinci bunu döşəmək lazımdır. Heç bir şeyə lazım deyil. Əli dədə babadan necə qəldiyini görmüşüm də bunu. O belə də bibərim töşdəy kəşən. Əsl məmnilik də bu yemək. Tez bazar. Heç bir yer yoxdur deyə bizdə mən özüm. Ay amma yenə özüm üçün yenə goydum. Qızlarımız isit olmalıdır. Yox olmaz inşallah. Mən özüm yeyəcəm. 8 dəfə duzum vurmuşam. Nə qəşəng rəngdir, rəngi. Nə gözəl çıxır. Qəşəng duzumuz olur o. Çox qəşəng rəngli görsənər. Əvvəlcə qalan soğanımızı da çəkirik üstə. Duzladım, qəşəng. Duzlamışam. Səfirəm üstünə. Çünki soğan yeməyə dad verirəm şeydir. Təbii ki. Su. Su yadı buraya tökmə ehtiyac yoxdur. Sabaha məndə saxlayarsam. Pişəcəz inşallah. Albatta. Bizim qazanlarımızda çox xamır və hər yantından da eləmək olur. Burasını tutursan, nə səxamır, nə səb şeylə. Hətta belə də bişir. Bir də bizim qazanımızın parçaxan yeri var. İndi o baxılacaqsa, sağa tikilən. Bu videolarda mən verdiyim gündür. Özümə zəfətirəm. Həyə, həqiqətən də hədəfə sən düz əldirdin. Mən görə bilmirəm. Sən necə edirdin bunu? Sağ olam solsa. O. Ç, bu da mənim gülüm. Burada həm belə pitiyə hazırlıq gedir. Qablar qoyulub, həm də yemək artıq hazır. De, hazırdır. Qıymanız hazırdır? Gülüb solub bu səfər. Maşallah. <gablar> Axfərən səna. Qıymanı yeyib o. Məndəminsən, qovdaq təyinin kimsa bilməsdi yer, soru sual gələcək. Saat indi 21.50-dir. 21:50. Bunu isə qoymuşam 8-ə işləmiş. Düzdür? Hə. 27 dəqiqə. Hə. Qarışıq, 8-in yarısı qoydum. Harda 8 saat, 2 saat yarım bunu qoymaq lazım. Bu da bizim məyməyimiz. İndi isə baxaq, bax bilənə. Qoy göstərim hamıya necə bişir. Qoşub qoymayım, bişəm şüşəcikdə. Bir üz üstə qoy. Bu hamını boy bişirici. Baxım. Bak. Oh, Ox əllərlə bişir sümüyünü səvaxtarlanmışı sümüyünü tutun. Bax, qara çıxdı. O, yaxşı işinə gətirəcəyəmiz. Besəb iş. Su pişir. Burda isə səssiz idi video, ona görə də istədim ki, üzərinə səs yazım. Həqiqətən də buğlama çox dadlı çıxmışdı. Mən səhər yedim. Bu aralar demək olar ki, 7-də 8-də bağlayırdım orucumu, yəni yeyirdim, pozurdum orucu. Ona görə də, yəni üzürlü səbəbdən çox narahatçılıq hissi yaşayırdım. Artıq dəyişdirmişəm, əvvəlki kimi rejimə qayıtmışam 1-2 gündür. Saat 5-də bağlayıram və davam edəcəm inşallah yazmağa. Bu gün demək olar ki, çox yorucu gün olub, çünki yeməyi bitirdikdən arxasıcə isə keçdi burda pitini bişirməyə. Burda da saat hardasa 11-dir. Gecə saat 11-də hətta burada Hüseyn yatıb. Xanımlar vardı dedilər pitinin uzun videosu olacaq yayıq. Burda bir neçə e, yəni ordan burdan çəkmişəm. Birinci ilk növbədə mütləq əti və quyruğu yaxşı-yaxşı yudu. Daha sonra bildiyiniz kimi əti xırda-xırda doğradı və quyruqdan da parçalar şəklində ayırdı. Bu parçaları pitinin qabının ağız tərəfinə, yəni ən üst tərəfinə qoyacaq. İlk öncə qaba nohudu əlavə etdi. Bizdə nohut bişmiş idi. Adət biz noxudu əvvəlcədən çoxlu alırıq və noxudun hamısını bişiririk. Bişirdikdən sonra belə salafonlara balaca-balaca yığırıq və soyuducuya yerləşdiririk. Nə zaman məsələn sulu yemək olsa və yaxud piti və yaxud noxud gedən hansısa bir yemək olduqda götürürük, elə isti suya qoyursam və hazırdır. Yəni bişmiş noxud daha yaxşıdır, çünki bişməmiş olanda uzun bir vaxt alır. Və burada gördünüz kimi üzərindən ətləri, turşunu və soğanı əlavə edib, üzərinə su tökdü. Bu arada bu dəfəki noxudları qardaşımın yoldaşı bişirib, hazır sağ afanlara qoyub göndərib çox təşəkkür edirəm burdan. Siz sağ olun olsun inşallah. Xalətə bax. Bu soğan? Hə. İndi çörəyə almağa gedmişdim. İndi sağ olcuğu yemə yetdiyi şey də çıxmış. 7:20 dəqiqə işləyib. Quyruğa baxın görün necə məhfulub. Bax soğanı mən ir-ir necə atıram. Bax soğan belə ölür, buzalır, qəşeyləşir. Buna baxın görüm. Yəni bunların hamısını bir yerdə Atırsan bir dən boşqaba obşi qarış azırsan. Qarışdırsam yeyirsən, bütün bu belə yeyir. Əgladı. Əla. Yoxlayıq. Gəlir. <laughs> yeyir. Şəhərəm. Səhərə qədər qalıb onun çəkməsə bir. Ba, yatan qoymuşam şəkl. Birə gördüm qaldırda yatmışam. Why, <laughs> why, why. Çox gözəl, çox gözəl görürsüz soğanlar necə ölüb. Mə xırda-xırda eləyəndə soğan ürəyimə götülür. Qaşıq götürmüşəm yoxlamaq üçün. Yox, qaşıq eləmə. Dəmin də əlim qaşığa dəymə. <laughs> e, Yəqin. Baxın bir dəlana. Vay, vay, əs gelmir ay buna. Buna bax. Dağlara görsüz necədir. Buna bax. Qalımır bir qat. Çox gözəldir. İndi dadına baxın. Bu soba. Qiymət verəcəm bunun. Belə-belə Baxı, sizə bax bunu göstərəcəm. Sonra kimsə iraq tutmasa soğanı. Vay vay, iraqdılarla, nemətlə. Bax bunu belə-belə. Bax görürsüz va? Gözlü soğan içəsilər. Bax, şeyə baxın, loxuda baxın. O mən belə əzirəm, özümcə belə yeyirəm. Elə xoşlayıram. Hə, əmin. Hə. Sağ olun, göz ağzu, halal eləyin. Yedə demişəm də, kimsə istəsə nə, elə istəsə, mən qulluğunda əmanam. Bütün tamaşaçılarımızın, izləyicilərimizin sağ olun. <laughs> yine də şeyni qoymuşuq, gedirik. <laughs> həm ə, nə olacaq, nə artıq alınacaqdır evə. Həm də ki Hüseyn xəstədir be. Bir hazırlıqda şəfqət istəmişəm bir neçə dəfə. Ona görə də dedim ki, həm də təkcəlar alıb aparım ki. Yaxşı deyil də. İndi ət ayırma işlemi gedir <laughs> burda. Ay fil. <laughs> ət ayırma işlemidir. Yəni bel alanda belə ayda 2 dəfə alırıq belə. Alanda ölürük. Çəkilməlləri ayrı qoyuruq. Solsu olanda ayırıq. Qalanda sən bilirsən, nə məsəl nə yemək bişirəcəksən, var planında varsa, məsəl lüləy üçün ayırı, salat var. Hazır izləyici yazmışdı ki, e, necə yazmışdı lüləy üçün? Yazmışdı ki, şişa onu şişə vur, vur görə şişə vurasan, setkada vur, asaqdır. Vur, <laughs> İndi şişə vuracam. <laughs> İnşallah çoxu edəyəcəm. Marketdən gəlmişdi, yolda fındıq yeyə gərmiş. Yaxşı fındıq idi. Qoyarı. <laughs> <laughs> ət özü bilirdi, yəni nəyi necə eləyəcək. Ona görə mən əti ayıra bilmərəm. Yanında ancaq dayanıram belə salafanlarla. Mən salafanlara yığmaq işini mən eləyirəm. Amma qalan məsələn mən bilmirəm ki, o. <laughs> Qə, mən bilmirəm ki, o nəyi nə mə bişirəcəy, əti nə faslında xoşdur. Yəni çox xeyrimə olur da. Bu, bu da mənim çox xeyrimə olur. <laughs> ətləri adətən elə həmin gün aldığımız günü nə yemək bişirəciksə bir-bir ayırırıq. Məsələn, bozbaş üçün ayırıq, boş üçün ayırı və ya qutansaplanda yemək varsa onun üçün ayrı doğrayıb qalanlarını isə et maşından çəkirib, burada da yoldaşım kömək edir mənə. Çünki lül ilə hazırlamalıdır, özü bilir ki, hansı ət quyruğludur, nə bilim Necədir, onu özü bilir. Ona görə də burda mənə çöməyir. Soğanları isə yəqin ki, siz də belə edirsiniz. Ayrıcı bir qabda süzgəcdən keçirirəm, yəni elə çəkirəm. Belə etmədikdə ət çox sulu olur, yəni yaxşı olmur. Əti çəkdim, bitdi. İndi isə bu qabları yuyum. Ondan sonra bir anda shorts videosu çəkəcəyəm. Bitdi, təmizlədim. İndi aldığlarımı yerbər edim, sonra video çəkəcəyəm shorts videosu. Digər aldıqlarım silinib hamısı, amma bunlar yaxşı ki, qalıb ələməyə. Simitqanı belə kilo ilə almağı çox xoşum gəlir qızlar. Uşaq üçün çox yaxşı atışdırmalıq olur. Yəni zərərli şeylərdən isə evdə belə qovururam, belə yeməsi daha yaxşıdır. Bu qədərinə mən 2 manat neçə qəpiy vermişəm. Yəni kilosu 3 manat. Evə özüm üçün konfet əvəzi yeməyə xurma almışam və bu qırmızı soğan, qırmızı soğan yedikdə bilirsiniz ki, insanın ağzından da qoxu gəlmir və çox faydalıdır. Digər videoda gedib ən çox aldığımız meyvələr çərçivə nar və fexod. Nar yeməyi yoldaşım həssiz çox sevir Hüseynin də. Fexa yeməyi isə mən xoşlayıram. Yəni gedib gəlib gün ərzində təziliğimi salmasa nə qədər da olsa yeyirəm. Hmm. Fəni bu meyvəmin qonaq təana apar zəhmət olmasa. Hmm. Balaca pomidorlar almışam, qəşəng. Bir də şey pomidor. Su mətaldır. Çay içmirsən? Qəşəngdir. Bayaq pomidor var idi, ağaqbağ idi qaytardıq ağ ağ bağçıdı 1 ilmi Hə, bu çox qəşəngdir. Rozvul təhrai rəngə çalır bu biraz elə deyirlər ya çamidordanlar rozudur. Burada videonu sonlandırmaq istəyirəm. Sağ olun, gələn videolarda görüşmək üzrə. Allah ha əmanət olsun.